Salam, hər vaxtınız xeyir olsun, hörmətli müəllimlər. Bu gün mən sizə ə, ümumi mövzu sınağından ikinci sınağın izahını verəcəm. 1-ci sualımıza baxaq. Hansı ədədin 6538 təkliyi var? Natö ədədlər dərsinə qeyd etmişdim, istənilən ədədin tərkibində özünün sayı qədər təkliyi var. 6538-in yəni, təkliyi olan ədəd ilə 6538 ədədinin özüdür. A variantı düzgün cavabımızdır. İkinci sualımıza baxaq. Minliklər sinfindəki rəqəmlərin cəmi 12 olan ədəd hansıdır? Baxaq ədətlərimizə. A variantı 678921. Bu ədədin minliklər sinfindəki rəqəmlər 6, 7, 8-dir. Rəqəmlərin cəmi 21. Bu deyil. B variantında 349871. Bunun minliklər sinfindəki rəqəmlərin cəmi 3, 4, 9-dur. Eləyir, rəqəmlərin cəmi 16. Bu deyil. C variantı 345098. Bu ədədin milliklər sinfindəki rəqəmlərinin cəmi 3+4+5dir. Eləy rəqəmlərin cəmi 12. Elə bizim düzgün cavabımız bu ədəddir. 345098. Digər varianta baxsaq 612389. Bunun rəqəmlərinin milliklər sinfində 6+1+2+9 eləy. Sonuncu variantda 608887-nin də rəqəmləri cəmi milliklər sinfində 6+0+8=14 eləy. Düzgün cavabımız C variantı. 3-cü sualımız 812098 ədədinin mərtəbə vuruqlarına ayrılışı hansıdır? Baxaq, bu 6 rəqəmli ədəd olduğu üçün ən böyük mərtəbə vahidi 100 minliklər mərtəbəsidir. 100 minliklər mərtəbəsindəki rəqəm 8-dir. Deməli 8 vursun 100 min olmalıdır. Baxaq, B, C, D variantında 8 vursun 1 milyon yazılıb. Ona görə bu cavablar səhvdir. Qaldı A və E variantı. Yəni. Görək bunlardan hansı doğrudur? Növbəti mərtəbə gəlir, on minliklər mərtəbəsi. On minliklə mərtəbəsindəki rəqəm 1-dir. Deməli 1 vurulsun 10000 olacaq. Sonra növbəti rəqəm 2 rəqəmi minliklər sinifidir. 2 vurulsun 1000 olacaq. Baxın A variantda səhvdir. 2 vurax 100 yazıb. Amma D variantın E variantını 2 vurax 1000. Bu düzdür. Sonra növbəti mərtəbə yüzlüklər mərtəbəsidir, 0-dır burada. Sıfır olduğu üçün yazılmır. Növbəti mərtəbə onluqlar mərtəbəsidir. E, mərtəbə aidə 10-dur. 9 vuraq 10 və təkli mərtəbəsində 8-dir. 9 vuraq 13-ə 8. Düzgün cavabımızdır y variantı. Baxaq 4-cü sualımıza. 780, e, deməli 77 milyon 809.821 min ədədinin minliklər və 10 on minliklə onluqlar üzü istirin mərtəbəsindəki ədədlərin hasilini tapın. Bahaq görə bu ədədin deyilən mərtəbələrdəki hansı rəqəmlər dayanıb? 7.809.821. 2 rəqəmi burada bunun onluqla mərtəbəsində dayanıb. 9 rəqəmi də minliklər mərtəbəsində. Bunların rəqəmləri tapdıq 2 və 9. Hasilini nəçə eləyəcək? 18. Düzgün cavabımız B variantı 18. 5-ci sualımız hansı doğrudur? 5 56, 56.000.000 56.789 ədədində 567 minlik var. Xeyr. Elə dilimizdə deyirik ki 56789. Burada 56 dənə minlik var. Bu səhv cavabdır. Həm də bu ədədin minini tapmaq üçün bu ədədi minə bölmək lazımdır. 56789-u 1000-ə böləndə bu ədədin yanına 3 dənə rəqəm silinir, yerdə qalır 56. Yəni 1000-ə böldükdə səhv cavabdır, bu getdi. İkinci variantımıza baxaq. 989946 ədədində 9899 dənlük var. E, baxaq bu ədədin yəni 100-ü var. Necilə 100-ün olduğunu tapmaq üçün bu ədədi 100-ə bölürük. 100-ə böləndə yanına 2 dənə rəqəm silirik. Bəs iki dənə rəqəmi götsək 46 rəqəmi yerdə qalacaq 9899. Həqiqətən düzdür. İkinci variant düz. Üçüncü variantımız bax. 896173 ədədinin təkillər sinifindəki rəqəmlərin cəmi 11-dir təkrarlar sinfi sondan 3 e, dənə rəqəm 3 7 1. Buların cəmi 11. E, həqiqətən bu da düzgündür. Deməli 2-ci üçüncü doğru cavabımızdır. 4-cüyə baxaq görək həqiqətən səhvdimi bu? 6 milyon 789 012 ədədində 6678 dənə minlik var. Xeyr, bu ədədin minliklər sinfindəki rəqəmlərə baxaq 7 8 9-dur. Yəni 789 dənə minlik var. Bu 6 bunun milyonluqlar mərtəbəsini göstədir. Bu məncarsında milliyə gəl tapmaq istəyirsə biz bunu 687900 6 milyon 7890012 ədədini 1000-ə bölmək lazımdır. 1000-ə bölünəndə də 678 alınmış. Bizim deməli düzgün cavabımız nə oldu? 2-ci və 3-cü variant, D variantı. 4-cüdən baxaq. 6-cı e, sualımıza e, 72378 < bərabərdir a < 72398 bərabərsizliyini ödəyən ən böyük və ən kiçik ədədlərin fərqini tapın. Baxaq. Bizim bərabərsizliyimizdə əgər kiçikdir, bərabərdir, böyükdür, bərabərdir işarəsi olanda mən demişdim ki, həmin o hərfdən əvvəldəki ədəd və yaxud da sonra olsa, həmin ədədin eləvəncə özü götürülür. Yəni burada kiçik bərabər işarəsi olduğuna görə Burda ilə ilk ədəd 72378 ədədi olacaq. Yəni ən kiçik ədəd elə bu ədəddir. Bəs ən böyük ədəd nə olacaq? 72398-dən bir bal alaca kiçik olan ən böyük ədəd 72397 elədir. Bu iki dənə ədədin fərqini çıxıb bir-birindən çıxacağıq, qalacaq 19. Düzgün cavabımız 6-cı sual B variantı. 19. 7-ci sualımız Deməli, sual belədir. 9.456.474 ədədində 4 rəqəminin durduğu mərtəbə vahidlərinin cəmini tapın. Baxaq. Ədədimizi yazdıq. İndi baxaq görək 4 rəqəmi burada hansı mərtəbələrdə dayanıb. Deməli, 4 rəqəmi dayanıb təklikdə, yüzlükdə və 100 minlikdə. Buların hər birinin mərtəbə vahidləri müvafiq olaraq təklikdə 1dir, yüzlükdə 100dür, 100 minlikdə də 100 mindir. Bunların mərtəbə vahidlərinin cəmini soruşurdu bizdən. 1 + 100 + 100 min eləyir 100.101. 100, Düzgün cavabımız 100.101. 7-ci sualımız. 100.101. C variantı. 8-ci sualımız A + 11 = B + 2 = C - 6 olarsa A, B, C ədədlərini müqayisə edin. Necə müqayisə eləyəcək? Mən demişdim, bir-birinə bərabər olan 3 dənə ifadə veribsə, bunların hər birini özümüzdən bir dənə ədədə bərabər götürürük və buna əsasən a-nı, b-nı, c-nı tapırıq. a+11 bərabər olsun 20-yə, onda b+20 də b+2 də 20-yə bərabər olacaq. c-6 də 20-yə bərabər olacaq. Burdan a nəçə olacaq? 20-11, a 9 olacaq. b olacaq 20-2, 18. C olacaq 20 + 6 = 26. Deməli bu bizim müqayisəmiz nə tər olacaq? Ən kiçiy ədədimiz A-dır, sonra ondan böyük B-dir, ən böyük də C-dir. Yəni A kiçidir, B kiçidir C-dən. Düzgün cavabımız 8-ci sual D variantı. 9-cu sualımız ədədin onluqlar mərtəbəsindəki rəqəmini 5 vahid artırıb, yüzlüklər mərtəbəsindəki rəqəmini 4 vahid azaldılar. Ədəd necə dəyişdi? Baxaq ədədimizi verib bizə. Bu ədədimizin deyən onluqla mərtəbəsi 5 vahid artıb. Onluqlar mərtəbəsi 5 vahid artıbsa, onluq mərtəbə vahidi 10-dur, 10, 10 vurraq 5. Cəmi 50 vahid artacaq. Yüzlük mərtəbə vahidi 4 vahid azalıb. Yüzlüklər mərtəbəsindəki mərtəbə vahidi 100-dür. 4 vahid azalıbsa 100 vurraq 4. 400 azalıb. Bəs görək ümumi nə qədər dəyişib. Ümumi dəyişməni tapmaq üçün mən demişdim, böyükdən kiçiyə çıxırıq. Burda 400 bir də 50dir. Deməli 450-dən 50 çıxacaq. Qalancaq 350. Bəs görək artıb yoxsa azalıb, böyük ədədin yanında hansı söz varsa, cavabda o sözlə götürülür. Yəni 350 vahid azaldı. 9-cu sualımız D variantı. 10-cu sualımız ədədin onluqla mərtəbəsindəki rəqəmini 2 vahid azaldıb, yüzlüklə mərtəbəsindəki rəqəmini isə 4 vahid artırdılar. Ədəd necə dəyişdir? Onluqla mərtəbəsi 2 vahid azalıbsa, onluq mərtəbə vahidi 10 idi, 10 vurax 2, 20 vahid azalacaq. Yüzlüklə mərtəbəsindəki mərtəbə vahidi 100 idi, 4 vahid artıbsa 100 vurax 4, 400 artacaq. Bəs dəyişim nə qədər olacaq? Bu rəqəmdən kiçiyini çıxırıq, 400-dən çıxacağıq 20-ni, qalacaq 380. Bu ədədin yanında artdı sözü olduğu üçün cavabımız da 380 vahid artdı olacaq. 10-cu sual 380 vahid artdı, E variantı. 11-ci sual. Yüzlüklərə qədər yuvarlağlaşdırdıqda 9600 alınan ən böyük ədəd hansıdır? Bizim bu ədədimiz olsun x ədədi. Bu ədədi yüzlüklərə qədər yuvarlağlaşdırıb 9600 almışıq. Mən ötən video dərslərdə də demişdim, yuvarlağlaşdırarkən hansı mərtəbə vahidinə qədər ədəd yuvarlağlaşdırılırsa, əvvəlcə ona baxırıq. Bu ədədimizi yüzlüklərə qədər yuvarlağlaşdırıb 9600 alındı. Bu ədədin yüzlük mərtəbəsindəki rəqəm hansıdır? 6. Deməli, bu yuvarlaqlaşdırılan ədədin də mərtəbə vahidi ya 6 rəqəm olmalıdır, ya da 5 rəqəm olmalıdır. Necə ola bilər 5 olsun? Əgər yuvarlaqlaşdırılan ədədin yüzlük mərtəbə vahidi 5-dirsə, ondan sonra gələn rəqəm mütləq 5, 6, 7, 8 e, və 9 rəqəmlərindən biri olmalıdır ki, yuvarlağlaştırarkən yüzlük mərtəbə vahidin üzərinə özümüzdən bir əlavə edirik və alınsın burdakı ədədin yüzlük mərtəbəsinə uyğun olan 6 rəqəmi. Bu bizim ədədlərin ən kiçik olan halında mümkündür. Bizəramə soruşur ki, elə bir böyük ədəd seçin, onu yuvarlağlaştırıp bu ədədə alın. Böyük ədəd seçin deyəndə bu ədədin yüzlük mərtəbəsi bu bircə ədədin də yüzlük mərtəbəsinə eyni olmalıdır. Yəni bunun yüzlük mərtəbəsi 6dsa Yuvarlaqlaşdırılan ədədin də yüzlük mərtəbəsi 6 olmalıdır. E, deməli, bunun 6 olması olduğu kimi qalması üçün e, yüzlük mərtəbə vahidindən sonra elə rəqəmlər gəlməlidir ki, yuvarlaqlaşdırılarkən yenə həmin mərtəbə aidı əzalınsın. Deməli, e, yüzlük mərtəbəsindən sonra hansı rəqəm gələndə mərtəbə vahid dəyişməz? 0, 1, 2, 3 və 4 rəqəmlərindən biri. Bu rəqəmlərin də ən böyüyü nə cədir? 4-dür amma bizə iki rəqəmli olmalıdır. İki rəqəmli olması üçün birinci rəqəm mütləq 4 götürürük, ən böyük olması görə. 4. İkinci rəqəmini də istədiyimiz rəqəmi götürə bilərik, amma dey bu ən böyük ədəd olması üçün ona görə 9-u götürürük. Yəni 49. Yəni 9649 ədədini yüzlüklərə qədər yuvarlaşdırsaq 9600 alacağıq. Düzgün cavabımız 9649. Baxaq, C variantı. 12-ci sualımız. Üç rəqəmli ədədin sağına dörd rəqəmin yazdılar. Alınan ədədlə əvvəlki ədədin cəmi 5020 oldu. Əvvəlki ədədi onluqlaya qədər yuvarlağlaşdırsaq neçə alınar? Bizə üç rəqəmli ədədimiz olsun ABC. Bunun yanına dörd rəqəm yazıblar və toplayıblar özü ilə. Yəni ABC 4 dörd rəqəmli ədəd ədədin üzərinə ABC ədədinin özün gəlib alınıb 5020. İndi baxın, burdan 4-ün üzərinə c gəlib alınıb 0. Deməli bu 0 deyil, bu 10dur. 1 yazılıb, 0 yazılıb, 1 yadda. Deməli burada nə olmalıydı? C olmalıydı 6. C 6-dır. İndi baxaq görək e, b neçə olacaq. 6-nın üzərinə b əlavə olunub 1 alım. Niyə 1 alınıb? Çünki burdan 1 yaddaşda var idi. Bunun üzərinə qoymuşuq. Bu olub 2. Deməli burada 1 imiş. Bu 1 də 1 deyil, 11-dir. Çünki 6-nın üzərinə b əlavə olunanda 1 alınmır. Deməli bu 11-dir. Yenə 1 yazılıb, 1 yadda. 1 yadda da buradan bu üzərinə gəldiyi üçün bu olub 2. Deməli buradan alınır 6 + b = 11. Deməli b olacaq buradan 5. Tapdı ki b də 5dir. B 5dir, 5-in üzərinə a əlavə olunub alındı 9. Niyə 9? Çünki burada 1 yaddaşda var idi, üzərinə əlavə olunub 9-un olub 10. Burada da yenə 0 yazılıb, 1 yadda. Deməli a də olacaq 4. A4 idi, bir yaddaşıda əlavə oldu, üzərinə oldu 5. Deməli bizim bu ədədimiz A4 B5 C6, yəni 456 ədəddir. Bu ədədi onluğa qədər yuvarlaqlaşdırsa nəçi alınar? Bu ədədin onluq mərtəbə vahidi 5-dir. 5-dən sonra gələn rəqəm 6 rəqəm olduğu üçün yuvarlaqlaşdırarkən 5-in üzərinə 1 əlavə olunur, 6-nın dəvəzinə 0 yazılır. Elə 460. Baxaq düzgün cavabımıza 460 B variantı. 13-cü sualımız. Üç müxtəlif üç rəqəmli ədədin cəmi 2300-dür. Bu ədədlərin biri ən azı neçə ola bilər? 3 dənədir deyib bizə, A+B+C = 2300-dür. Burada deyək ki, A ən az ədəddir. Onda ən az olması üçün B ilə C ən çox olmalıdır. B ilə C-nin ən çox olması üçün ən böyük üç rəqəmli ədədləri götürməliyik də, ən böyük ədəd. Ən böyük üç rəqəmli ədədlərimiz hansılardır? 999 və 998. Bunların cəmi 1997. Tapdı ki, bu ların ikisinin cəmi 1997diksə, A nəçə olacaq? A ən az olması üçün bu 2300-dən çıxacağıq 1997-ni, eləyəcək 303. Düzgün cavabımız A variantı. 14-cu sualımız. A + B = C olarsa, A + B + C cəmi nəçə ola bilər? Baxaq. A + B = CD, A + B + C bərabər nəyə olar? Burda A + B + C-də A + B-nin əvəzinə C-ni qoysa, C üstəgələ C ikisi. Bu 2 iki C nə deməkdir? Yəni cüt ədəd olmalıdır. Baxaq cavablarımızda bir dənə D variantının 1990 cüt ədəddir. Baxın. 1129 təkdir, ola bilməz. 11001 bu təkdir, ola bilməz. C variantı 1099 bu da təkdir, ola bilməz. E variantı 199 bu da təkdir. Yalnız 1990 cüt ədəddir. Deməli cüt ədəd ola bilər D variantı. 15-ci sualımız 1-dən 20-yə qədər olan ədədlərin cəmini tapın. 1 + e, 2 3 4 5 və sairə hamısı 20 dənə ədədin cəmini soruşur bizdən. Bu şəkildə, qısa şəkildə yazmışıq. Düsturumuz belədir. Birinci ədəd, üzərinə gələn siz sonuncu ədəd bölünsün 2 vurulsun bax bu aralıqda olan ədədlərin sayı. Birinci ədədimiz neçədir? 1-dir. Sonuncu ədədimiz 20-dir. Deməli 1 + 20 / 2 vurulsun. Bu aralıqda neçə ədəd var? Neçə ədəd deyilsə, sonuncu ədəddən əvvəlki ədədə çıxırsınız və üzərinə özünüzdən 1 əlavə edirsiniz. 20 - 1 + 1 elə 20 dənə ədəd. Bunu da tapmışıq. 1-sinə 20 21 21 bölünsün 2 vurulsun 20-yə. 20 ilə 20 2 ixtisar getdi. 21 vuraq 10 elə 210. Düzgün cavabımız 15-ci sual B variantı. 16-cı sualımız azalan sıxlan və fərqin cəmi 120 olarsa, azalanının 3 mislinin 5 əsliyini tapın. Azalan çıxılan çıxılan bərabərdir fərq. Bizim bu ümumi ifadəmizi yazdıq. Deyək ki, çıxılan fərq, azalan çıxılan fərq üçün bir yerdə cəmi 120-dir. Azalan çıxılan fərq üçün bir yerdə cəmində çıxılanın fərqini əvəzinə elə azalanın özünü yazsaq, elə azalan üstəgəl azalan, yəni 2 dəfə azalan bərabər olur 120-yə. Burdan azalan nəyə bərabər olacaq? 120 bölək 2 eləyir 60. Azalan 60-dursa, onun 3 mislinin 5 əskiyi Nə deməli 3-ə vuruq 5 çıxmaq lazımdır da, deməli 60 idi, 3-ə vurduq 180 çıxdıq 5. Elədi 175. 16-cı sualımız C variantı. 17-ci sualımız: Azalanı 16 vahid azaltdıq, çıxılanı 20 vahid artırdıqlar. Fərq necə dəyişdi? Bax, bir dənə misal yazaq. A - B = C bu ifadəyə uyğun. Yəni bu azalan çıxılan çıxılan bərabər fərq. 180 - 50 = 130. Azalan 180 idi. Bunun 16 vahid azaltdıq çıxdıq 16-nı. Çıxılan 50 idi, buna 20 vahid artırdıq. Üstə gəldi 20. Yəni 180 - 16 elə 164, 50 üstə gələ 20 elə 70. 164-dən də 70 çıxdı, qaldı 94. Əvvəlcə bizim fərqimiz 130 idi, sonra olub 94. Necə dəyişib? Dəyişmə necə olub? 130 - 94. Böyükdən kiçiyi çıxırıq. Elə 36 vahid. Bəs 36 vahid artıb yoxsa azalıb indi ona baxmalıyıq. Əvvəlcə fərqimiz 130 idi, sonra olub 94. Deməli azalıb. 36 vahid azaldı. Düzgün cavabımız 17-ci sual, A variantı. 18-ci sualımız 7 < a < 16 olarsa 2a - b ifadəsinin ən böyük qiymətini tapın. Bax bu birinci bərabərsizlikdə a-nın ən böyük qiyməti e, a-nın ən böyük qiymətini götürürük. İkinci bərabərsizlikdə b-nin ən kiçik qiymətini götürürük. Niyə? Çünki verilmiş bax bu ifadə fərq Bu fərq deməkdir. Bax bu fərqin ən böyük qiymət alması üçün azalan ən böyük götürülməlidir, çıxılan ən kiçik götməlidir. Çıxılan burada A-dır, 2-ni vurub A-ya. Azalan üzü istəyirəm. Azalan A-dır, 2-ni vurub A-ya. Çıxılan B-dir, çıxıb B-ni. Deməli A-nın ən böyük qiymətini götürürüksə A olacaq buradan 15. 2-ni vurduq 15-i elədi 30. Çıxılsın B-nin ən kiçik qiyməti demişdim. Burada kiçik bərabər olanda elədin özünü götürürük. B-dən kiçik qiymətli r 6. 2-ni vurduğu 15-ə çıxdıq 6-nı. 30-dan çıxaldı ilə 24. E variantı. 19-cu sualımız. Düzbucaqlının uzunluğunun 4 dəfə artırıb, enini 12 dəfə azaldılar. Sahəsi necə dəyişdi? Baxaq. Bizim düzbucaqlımızın sahəsi S = a * b şəklində hesablanır. a * b. a uzunluqdur, b enidir. Uzunluğu 4 dəfə artırsa olub 4a əni 12 dəfə azalıbsa b/12 olacaq. İndi yeni qiymətlərin a-nın -nə b-nin əvəzinə yerinə qoysaq nə olacaq? A-nın əvəzinə 4-ü yazırıq. B-nin əvəzinə 1/12. Nə alınır? 4a * b/12. 4 ilə 12 ixtisar edirik, qalır burada 3. ab/3. Yəni o demək idi, sahəsi görürsüz, bə əb idi, indi burada ab/3. Yəni ab-ni 3-ə bölməyə nə demək idi? Sahəsi 3 dəfə deməli azalıb. Düzgün cavabımız 19-cu sual 3 dəfə azaldı. Sonuncu sualımız 20-ci sual. 3 < a < 7, 5 < b < 9 olarsa, ab hasilinin ən böyük qiymətini tapın. Hasilin ən böyük qiymət olması üçün bunun vuruqlarının hər biri ən böyük olmalıdır. 1-ci ifadədən a-nın ən böyük qiyməti a 6 olacaq. 2-ci ifadədə də b-nin ən böyük qiyməti də 9 olacaq. Çünki burada < bərabərlik işarəsi olduğu üçün elə 9-un özünü götürürük. Yəni 6 və 9-du, bunların hasil edəcək 54. Deməli bizim düzgün cavabımız nə olacaq? 54. Əziz müəllimlər, bununla da ibtidai sinif müəllimləri üçün olan e, mövzu sınağımızın ikincisini də izahın sona çatdırırıq. Növbəti sınaqlarda, növbəti video dərslərdə görüşənə qədər hər birinizə uğurlar. Sağ olun.